İşte. Bir dakika, özür istiyorum. Tam bağlayın. Ses buradan gel. Problem değil, problem değil. Uğurlar olsun, teşekkür ederim. Çok sağ olun, her şey yüksek seviyedeydi. Sağ olun. Uşaklarım, teşekkür ederim. Yani biraz herhalde mektep talebeleri ile üniversite talebeleri burada bir tedbirde iştirak etmeye de çok meraklıdır. Hem uşaqların hatırında bir meraklıdır halde bu. Uşaqlar mikrofonları bağlayın. Çok karşıyayım. Uşaqlar bağlayın hamınız. Həm uşaqlar tərəfdən bu çox maraqlı bir layihədir, həm də tələbələrimiz tərəfdən maraqlı bir layihədir. Onlar uşaqlarla işləməyə nə qədər çətin olduğunu bərbaşdan görürlər. Uşaqlar da, yəni məktəb tələbələri də universitet müəllimləri ilə yəni bir yerdə birlik görmək məncə qürurunu yaşamalıdırlar. Burada hamısı alimlər onların, yəni alimlərin qarşısına çıxış elədilər, belə desək daha yaxşı olar. Çox yüksək səviyyədə hazırlanıbdır. Texniki problemlər o heç bir problem deyil. Bu 1-2 ildir biz bu işin içindəyik. Təbrik edirəm. Çox yaxşı səviyyəli bir videolarınızın o uşaqların görünüm, yəni göz yaddaşı söhbəti var da. Mən ümid edirəm onlar artıq o Xəmsəni ki adbad, o nizami içəri şəhərin küçələrində gəzərkən elə bilirəm bir daha heç unutmayacaqlar. Çox yaxşı qiymətləndirirəm. Çox sağ olun. Təbrik edirəm. Siz sağ olun. Çox sağ olun. Çox sağ olun. Çox maraqlı oldu. Çox sağ olun Aziz müəllimə. Üzr istəyirəm. Başqa kimin sözü var? Çox üzr istəyirəm. Başqa sözü yoxdursa tədbirimizi sonlandıraq. Çox xoş oldum. Bir daha alimlərimiz, sevimli müəllimlərimiz, dekan mavinləri, dekanımız başda olmaqla hamıya təşəkkürümü bildirirəm. Tələbələrimə, kiçik fidanlarımıza, birinci sinif uşaqlarına, eləcə də 5-ci sinif, 6-cı sinif, 9-cu sinif şagirdlərinin hamısını təbrik edirəm. Şəlalə müəllimə sizə təşəkkür edirəm. Yəni, kiçicik fidanları hazırlamışsınız. Yəni, körpə uşaqlarla işləmək bilirik ki, nə dərəcədə çətindir. Təşəkkür edirəm bir daha. Başqa kiminsə sözü yoxdursa, tədbirimizi sonlandıraq. Sağ olun, Sevda xanım. Salamat qalın. Sağ olun. Teşekkür ederim Afendil. Uğurların devamlı olsun. Sağ olun müəllimə. Çok sağ olun. Çok sağ olun Sevda müəllimə. Sağ olarsın. Yaxşı olardı. Bak Gülzar kimi. Çok sağ ol Gülzar. Sağ olun. Sağ olun müəllimə. Sağ olun müəllimə. Çok sağ olun. Sağ olun müəllim. Sağ ol kızım. Teşekkür ederim.